İyunun 25-də Mingəçevir şəhərinin Borçalı Bağlar sahəsində yaşayan Ənvər Umudovun evində münaqişə zəminində həm yerlisi olan tanışı, əvvəllər məhkum olunmuş Akif İbrahimovu tüfəngdən açdığı atəşlə qətlə yetirməsi barədə Mingəçevir şəhər polis şöbəsinə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə dərhal şəhərin polis və prokurorluq orqanlarının əməkdaşları hadisə yerinə gəlib müvafiq tədbirlər həyata keçirilib. Təxirəsi alınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində qəsdən adam öldürməkdə şübhəli bilinən Ənvər Umudov saxlanılıb. Ondan cinayəti törədərkən istifadə etdiyi müvafiq sənədləri olan İJ 16 markalı tüfəng götürülüb. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV, Mingəçevir.